Ənənə boğçasının toymağarı Masallının Alışanlı kəndində quruldu. Sən belə xoş gəlibsən. Gəl nənə səni öpsün. Nənə gileyləndi. Biz qaynənədən qorxmuşuq, çəkinmişik sənə qurban olub. İndi gəlinlə qaynənə padruqadır. Bibi kövrəldi. Göz yaşlarına sən sevinc olsun. Sevinc olsun mənim üçün. Onu mən saxlamışam. Yorğan döşək dəstə-dəstə. 4 dənə döşəkdir, 12 dənə nalçadır. Kabab bişər, bəh, göz üstə. 300-ə yaxın şiş gedib. Gedib abi. Bəli. Leylanın suallarına ata cavab tapmadı. Mənə tərcümət gəldi. Gələr də dayı. Bəy isə sevgisini etiraf elədi. Bizim qızımıza necə sevgi etiraf elədi? Necə dedin ki? Uşaqlıqdan sevirəm. Uşaqlıqdan sevirik bizimiz. Adəti maraqlı. Deməli, xonçaları evə salmaq üçün xonçaları gətirənlərə nəmər verirlər. Bax belə. Ənənəsi bol, masallı toyunda yaşananlar. Ənənə boğçası. Bazar günü 16:30-da Xəzərdə.